Azərbaycanın bütün müstəvlərdə qalib imici siyasi sferada da öz əksini tapar. Vətən müharibəsindən sonra Prezident İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyanla Rusiya və Avropanın vasitəçiliyi ilə keçirdiyi 7 görüşün nəticəsi göstərdi ki, regionda normallaşma prosesləri Azərbaycanın irəli sürdüyü çətlər üzrə gedir. Qarabağ münaqişəsinin 2 il əvvəl həll olunduğunu artıq beynəlxalq aləm də qəbul edib. Soçi samitinin nəticələri olduqca rəmzidir. İmzalanmış sənədi diqqətlə təhlil etsək, görərik ki, Qarabağ sözünə heç yerdə rast gəlinmir. Azərbaycanın ərazi bütövlüyü tanınır və bu bəyanatın altında Ermənistan baş nazirinin imzası da var. Beləliklə, bir daha təsdiqlənir ki, Qarabağın və orada yaşayan əhalinin bütün problemləri Azərbaycanın daxili işidir. Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli əhalinin hansı formada Azərbaycanın hüquqi məkanına inteqrasiya edəcəyini də yalnız Azərbaycan həll edir. Azərbaycan Ermənistanla münasibətlərin normallaşması üçün beynəlxalq hüquqa əsaslanan 5 əsas prinsip irəli sürüb. Prezident İlham Əliyevin Rusiyada növbəti dəfə səsləndirdiyi Qarabağ münaqişəsi artıq tarixdə qalıb. O, 2 il bundan əvvəl həll edilib ifadəsi prosesi ləngitməyə çalışan Ermənistana və onun havadarlarına verilən layiqli cavab idi. Bu, Azərbaycan diplomatiyasının və şəxsən Prezident İlham Əliyevin çox böyük qələbəsidir. Bir şey də qeyd etmək istəyirəm ki, sənəddə iki ölkə arasında sülh müqaviləsinin Azərbaycanın təqdim etdiyi 5 prinsip əsasında imzalanmasından da söhbət gedir. Bu prinsiplər beynəlxalq hüquq müddəalarına və BMT-nin nizamnaməsinə tam uyğundur. Bir neçə gün əvvəl Brüsseldə Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyaların növbəti iclasının keçirilməsi regional sabitliyin bərpası üçün atılmış növbəti addım idi. Yaxın günlərdə isə Amerika Birləşmiş Ştatlarında xarici işlər nazirləri səviyyəsində üç tərəfli görüş planlaşdırılır. Artıq beynəlxalq aləm də tez bir zamanda regionda davamlı sülhə nail olunmasını istəyir. Ölkəmizin regionun hər tərəfli dirçəlməsinə, beynəlxalq hüququn norma və prinsiplərinə, dövlətlərin ərazi bütövlüyü, suverenliyi və təhlükəsizliyin təmininə hesablanmış addımları isə bunu şərtləndirən əsas amildir. Rüstəm Mikayılzadə, Rauf Məmmədov, ATV Xəbər.